Salamlar dostlar, hər kəs salamlar. Bu gün sizlərlə bir supermarket oyunu ilə qarşınızdayım. Bu gün sizlərlə bir supermarket oyunu oynayacağıq və bu oyunun amacının nə olduğunu öyrənəcəyik. Gəlin indi oynayaq. Yaxınlaşırıq. Hələ öyrədir. Əslində mən bu oyunu bilirəm. Yaxınlaşırıq və necə deyim, meyvələrimizi bura düzürük və bunu zibir qabına atırıq. Karakter biraz donur. Deməli. Dostlar, keçən videomuzu izləyənlər olmuyor. Nəsə video izlənmir. Yəni dostlar, bu arada dəqiqə. Mənim TikTok kanalıma zəhmət olmasa, TikTok səhifəmə zəhmət olmasa hamı girib bəyənsin, hamı girib TikTok kanalıma baxsın. TikTok kanalımı indi videonun axırında göstərəcəm. Girib mənim TikTok kanalıma baxarsınız. 2 manat qoyacağım bunu. Dəqiqə. 2 manat. 2 manata bunun qiymətini qoyduq. Deyir dükkanı açdım. Dükkanı açandan sonra kassaya keçməyəcəm. Bura keçəcəm. Çünki mən bu oyundan yaxşı başım çıxır. Deməli, nə qədər yerimiz var? 1, 2, 3 dənə yerimiz var. 3 dənə. Bundan 1, 2, 3 dənə sipariş verdim. Oyun bizə özü də pul verib. Biraz bir 30 manatdan zatdan verib ki, yəni başımı gicərlər. Can indi keçək tez. Deməli, bazı 8 manat. 12 manat qaytaracam. Bir dəqiqə. Tamam. Yenə belə edir axı. Deməli. Belə edəməsin də, olmaz. Dəqiqə dostlar, gəlirəm mən. Bir dəqiqə. Dostlar, hər neysə mən onu düzəldənmədim. Eyb yoxdur. Nəsə dırıldayır, sizi də narahat eləyir. Bağışlayın da onu düzəldənmədim. Deməli, 2 bəlkə xod azdır. Yox, xod çoxdur. Dostlar, bu arada sizə səs gəlir. Mənə səs gəlmir, çünki mən qulaqçığımı taxmamışam. Dəqiqə lap taxın. Yəni qoy. Deməli, oyunumuza devam edək. Sən? Pulunu qaytardım. Dəqiqə. Dostlar, ən qəşəng qrafikada oynayıram. Mallar qalmayıb. Mallar gəlib ki. Dostlar, ən yuxarı qrafiklərdə oynayıram ki, yaxşı qrafiklərimiz olsun. Və məncə mənim video çəkil də. Məncə mənim videolarım 720p-dir. Məcbur 720p-də izləyəsiniz. Çünki qaqaş, bu dəqiqə düzürəm götürürlər. 720p-də oynayacaq. Çünki artıq eləyəmirəm. Yəni mən də hələ YouTube-a təzə başlayıram. Çalışacağım. Yəni 6 bazar videolar, 6 bazar yox, 5-6 videolar gələcək. Çünki qalan günlər dərslərimlə məşğul oluram və ya başqa işlərim olur. Ona görə yəni o 51 dollarımız olub. Yəni video gələ bilmir. Ona görə də ancaq yəni 5-6 alınır. 4 dollar. Hadi 4 dollar. Basıram, yəni götürmədi. Seviyə atladıq. Yəni lisans mövcud, ipucu kavanozunun kilidini açıq. Dostlar, istəsiz dəqiqə. Dostlar, araya reklam girdi, hər neysə. Nə deyirdim mən? Nəsə deyirdim də, hər neysə. Səviyyəmiz də açıldı, qəşəng oynayaq və YouTube kanalımız böyüsün. Deyirdim ki, istəsiz Minecraft oynaya bilərəm. Bu arada Schoolboy Rainbow oyununun dünən bölümü gəlmişdi. Yəni mən heç problem yoxdur, Schoolboy Rainbow oynaya bilərik. Yəni qaça da bilərik. Mən o oyunda bir neçə dəfə qaça bilmişəm. Yəni onda videoya çəkməmişəm də. Əlbəttə ki, özüm oynayanda qaçamışam. İstəsə sizlərlə də eləyə bilərik. Yəni yorumlarınızı, öz fikirlərinizi yorumlarda bildirin. Mən də çalışdığım qədər oynayım və sizlərə çoxlu, yəni sizləri əyləndirim. Siz də əlbəttə ki, onun qarşılığında, ay Allah, çox verdim.
Kanala abunə olub like atıb məni çox sevindirə bilərsiniz. Mən keçən videodan da dedim, çox da kanalımı böyütmək fikrimdə yoxdur. Yəni mənim kanalım hardasa bir 100 abunə olsun mənə bəsdir. Yəni 140-150 abunəmiz olsun mənə bəsdir. Yəni mənim fikrimdə kanal çox da böyüdüb, yəni 1000 abunə falan, hətta 100 min abunə eləmək fikrimdə yoxdur. Həm də kontun. Hə, təzə mallar listəsi gəlib deyəsən. Tez bunları ötürək evlə. Bu nə qayır, əlin qaldırıbdır. Tərbiyəsiz. Dostlar, hər saatda reklam gəlir. Qoymurlar oyunumuzu oynayaq rahat. Aha. Tez. 3 dollar qaytaracağım. Buyur. Dollar yox, manat. Bizim pulla manat. Biz manat deyəcəyik bundan sonra. Bu arada mikrofondan danışıram, yəni. Mikrofonum da var. Yəni almışam, rahat işlədirəm. Ola bilər videoda səsim qırıq-qırıq gələ bilər. O da mənim problem deyil. O necə deyim, mikrofonda problem var biraz. Ola bilər. Ayda, yuxarı reklam vermə də. Yuxarı reklam verir. Dəqiqə. Eyb yoxdur, yuxarı reklam verir uşaq. Dostlar, bezdim də bu. Yəni necə deyim, bezdim də bu reklamların əlindən. Hər saatda reklama imkan verin, oyunumuzu oynayaq da. Düz deyir, reklamdan pul qazanırlar. Ya bu qədər də yoxdur da. Ağın çıxardıblar. Yəni reklam olar, nə bilim, bir 20 dəqiqədən bir, çox oynayırsansa bir 30 dəqiqədən bir. Yəni hər bir dəqiqənin başı reklam verir oyun bizə. Nəsə bu arada başqa şeylərlə də ilgilənək. Qalmışam elə burada. İşləyə. Tez ol. Bu oyunun kompüter versiyonu da var. O daha qəşəngdir. Yəni amma bir cəhətdən bu daha yaxşıdır. Dostlar, aləm qarışdı bir-birinə. Reklam gəldi. Nə bilim, aləm qarışdı bir-birinə. Hər nəysə. Davam elə. Bu arada bu oyunda yəni Schoolboy Renova kimi deyil də. Bəzi oyunlar var ki, Schoolboy Renova kimi deyil. Məsələn necə? Şu oyunda oyunu qoydun belə, sonra çıxdın oyundan, getdin, təzədən gələndə oyun qaldığı yerdə davam eləyir. Amma Schoolboy Renova'da bilirsiniz necədir? Oyundan çıxdınız, təzədən girəndə, yəni təzədən başlamalısan, günü də bitirək. Yəni onda davam eləmir. Minecraft'da da məsələn bir evi tikdin qalır. Mən belə oyunlar lazımdır ki, bölüm eləyim. Yəni Schoolboy Renova belə də, yəni yaxşıdır, amma nədir nida görsədir? Harda görsədir o nidanı? Hə, get bura deyir. Hə, dostlar, bizim təzə mallarımız gəlib. Bir dənə bundan, oy dedi, 30 dollar nədir? İstəmirəm, səncə təmizdə. Bu nədir? 28 dollar, 23 dollar. Bir dənə bundan yaxşı. Bir dənə də bundan. Yaxşı, bir dənə də bundan. 97 dollar. Aldım. Burada 98 dənə də elektrikimiz var. O elektrikləri bilmirəm nə üçün işte. Dostlar, burada da bizim pulumuz yığılır. 2 manat 80 qəpik. İstəsəz götürə bilirsiniz, amma mən onu götürməyəcəm. Bunları da seçə bilirsiniz. Ay dədə. Dostlar, sizə tövsiyəm bilirsiniz nədir? Əgər bu oyunu oynayırsa, oyunda heç bir şeye tıklamayın. Nəyəsə tıklayan kimi o dəqiqə nəsə gəlir. Bu arada yuxarıda görürsünüz, sonraki təslimat saniyəsini yazır. Yəni 2 dənə elektrik verib onu gücləndirə, yəni tez gətirə bilərəm. Amma istəmirəm də, yəni lazım deyil elektriklərimi. Aha, burada nəsə var. Lisanslar. Mallarımızı daha çox eləyə bilirik. Onda 20 dolları bundan aldım. Oha, 1 dollarım qaldı uşaqlar. 1 dollar. Bax, təzə mallarımız gəldi. Sonradan buradan 200 dollarlığı alacağım. Buna baxın, şokolad zat gəlir. Şokumok zat. Reklam gəlir. Uşaqlar, yuxarıda 4, 3, 2, 1 saydı. Ona görə bildim ki, reklam gəlir. Oha! Buna baxın, özəl kutuda gəlir. Bunu bura düzəltəcəm. Bunun qiymətini qoyacağım. Bu qəşəng gedər. 5 manata. Bunun qiyməti oldu 5 manat.
Bu getdi. Aha, bunun qiymətini qoyduq uşaqlar. Sonraki malları gözləyirəm. Adanın dükanı açmayacağım dükanı. Uşaqlar, mən tez buranı ötürürəm, mallarımız gəlsin. Aha uşaqlar, az qaldı. Mallarımız gələcək indi. Gözləy. Hoppa, düşdü biri. Amma biri gəldi də. Niyə biri gəldi? Bir dəqiqə. Niyə biri gəldi, o mənə çatmadı. Biri gəlməz də kaş. İkisi falan gəlir. Al görün bunu. Aha, qaç. Qaç. Bunu da düzəy. Aha, bu... Oy. Nə? 9. Bunu düz 9 manata qoyacağım. Ha, 9 manat nədir? Uşaqlar, 9 manata mən atmalı değildim, deyəsən. Bura getdim, qırmızı yandı, ona görə deyirəm. 52 saniyə. Uşaqlar, tez buranı da ötürürəm. Aha uşaqlar, az qaldı. İndi düşəcək mallarımız. Çox yerə ötürürəm ki, videonu çox da uzun eləmək istəmirəm. Yəni, istəmirəm çox da... Görürsən neçə manata bu? 9 manat ən çox qiymətimizdir. Bu arada siz niyə qiymətləri tam qoyuram? Deyərsiniz ki, ucuz qoyur. Yo, özüm yəni tam qoymuram ki, yəni tam qoyuram ki, mən hesablamağa yəni asan da olsun. Yo, bu çoxdan bahalı deyil, 6 manat. Yəni 9 manatdan sonra ayda da. Dostlar, ola mən nəyə basıram ya, bunlar gəlir, hə, neysə. O 6 manat. Bunu qoyacağım 6 manata. Uy. Ay Allah. Aha, 6 manata bunu da qoyduq. Ay, reklam gələcək. Aha uşaqlar, gəldim. Bunu da 6 manata qoyduq. Ala, bu da yanında yazın mağazanız kapalı, ürün satmaq üçün aç. Məncə mən bu bəzəkli qutuları atmamalıyam, yoxsa yox. Bir dənə gəlsin müştəri. Aç buranı tez. İndi oturub müştəri gözləyəcəm. Görək kim var, kim yox. Gözləyirəm uşaqlar hələ də. Mən gözləyənə qədər siz də kanala like atıb, kanala like atıb. O nə deməkdir səncə? Kanala abunə olub videoya like atmağı yaddan çıxartmayın. Uşaqlar, siz mən buranı ötürüm, bir dənə 2 dəqiqə gedim, mən tez biraz pul qazım. Pul qazım gələm tez, yaxşı, hələlik. Uşaqlar, alışveriş bir baba gedir. Hələ 3 dənə müştəri götürmüşəm. 3 dənə müştəri yol salmışam. Hələ 107 dollarımız, manatımız var ya. Görürsünüz. Yəni qiymətlər çox... Ay Allah. Ay Allah. Yəni qiymətlərimiz o qədər qəşəngdir ki, müştəri çox gəlir. Qiymət də, yəni qəşəngdir də, yəni. Qiymət elə buna bax. Bir müştəridən 23 dollar. Hələ bayaqları birindən 33 dollar götürdüm. Yəni çox qəşəng gedir də alışveriş. Oha. Bir dəqiqə uşaqlar, mən bir dəqiqə buranı qurcalayım, görüm buralarda nə var. Sonra bura keçdik, genişləmə. Aha, dükanı böyütmək lazımdır uşaqlar. 39.300. 30-cu səviyyə, 33-cü səviyyədə açılır, biz 54-cü səviyyədəyik. Ola, nə 39.300? Oha! Mən birinci böyüməni alacağım. Sonra lisanslardan birinci bu 200 dollarlığı alım. Bir dəqiqə mən tez... Ay Allah, reklam gələcək. Aha uşaqlar, gəldik. Tez 200 dollar eləyim. Aha, 36 dollar verdi. Aha, səndən bir də... Ay, 14 nədir? Düzəmənli alışveriş elədə sən canı. 185, 15 dollarlıq mal var denəm. Malım yoxdur uşaqlar. Məhsul qalmayıb dükkanda. Ayda. 4 dənə bundan sipariş verək. Bunu hızlandıracağım. Tez hızlandıracağım. Qoy səncə hamısı gəlsin. Uşaqlar, mən tez bunları düzüm. Uşaqlar, düzən kimi də. O dəqiqə yəni gəlirlər də, doluşurlar dükkana. Abi gözləyin də.
Aha 15 dəqiqəmiz uşaqlar doldu. 15 dəqiqə video çəkirəm. Yəni mən burada oturmuşam 15 ay Allah. Tüpürüm belə reklamların. Hə, uşaqlar mən 15 dəqiqədir. Yəni burada oturub video çəkirəm. Bəlkə də hələ aramızda mənə bəyənməyənlər var. Bir dənə onları görüm tez. Tez hamı like al. Tez yapışdırın like'lar tez. Tez 200 olaq. Lisans alaq təzə. Gələn bölümdə də, yəni gələn 5-ci gündə inşallah video çəksəm. Əlbəttə ki, çəkəcəm. Yəni çəksəm şey eləyərik də. 600 manat yığıb şey eləyərik. Dükan böyüdərik. 180 oldu. Ay, nə olar tez alın, tez alın. Uşaqlar mən tez 200'ə yaxınlaşım gəlim. Hə, uşaqlar bu arada 5-ci səviyyədə olduq. Uşaqlar düz 200 dollardayıq. Düz 200 dollar. Girirəm buradan. 200 dollara, 200 dollar aldım. Aldıqdan sonra bu biri 6-cı səviyyədə açılacaq. Bizlər 5-ci səviyyədəyik. İndi öncəsi təzə məhsullarımıza baxaq. Deməli, təzə məhsullara gəldi. Uy, qəşəng şeylər gəldi. Çörək gəldi. Vif butter. Bu nədirsə ondan gəldi. Jelbom gəldi. Şokumuku gəldi. Süt gəldi. Bir də portakal suyu gəlib. Ha, uşaqlar bu qədər. Reklam. Maşallah gəldik videomuzun sonuna. Demişdim TikTok kanalımı göstərəcəm, səhifəmi. Baxın, YouTube'da nə qədər izlənməsəm də TikTok'da ay Allah izləyicim var. Gəlib məni izləyə bilərsiniz. Məsələn, bir də burada məsələn əsas da Vüqar Biləcərinin meyxanları. Bu cür yəni belə şeylər paylaşıram. Yəni çox da izlənmir, amma ümumi 450 bəyənilərim var. 97 takipçim, 300 nədir? İnşallah 300 dolar, 33 takipçim var. 97 takip ediliyor. 33 takipçim var. Siz də gəlib mənə dəstək ola bilərsiniz. İndilik isə sağ olun. Gələn videoda görüşmək ümidi ilə.